Alo. Alo, salam. Salam. Cəmilə müəllimədir. Bəli. Mənim qardaşım sizin məktəbdə oxuyur. Bəli. Siz gediyib yenə siz uşağa pol sildirmisiniz, düzdürmü? Bu qeyri-insani, xoşagəlməz hadisənin Mehdiabad qəsəbəsi 4 saylı orta məktəbdə baş verdiyi iddia olunur. Patrulaz və Baku izləyicimiz bildirir ki, onun qardaşı bir neçə gün əvvəl dərsə bir neçə dəqiqə gecikdiyi üçün müəlliməsi Cəmilə Quliyeva gecikməyin cəzası olaraq ona məktəbin dəhlizini sildirib. Hadisə 2-3 gün bundan əvvəl olub. Mən sadəcə dünən xəbər tutmuşam. Şagird mənim qardaşımdır. Dünən evdə, yəni söhbət əsnasında eşitdim ki, belə bir hadisə baş verib. Deməli, Mehdiabad qəsəbəsi 4 saylı orta məktəbin müəllim adı ilə çalışan Cəmilə Quliyeva adlı bir müəllimə. Şagird, yəni qardaşım məktəbə gecikdiyi üçün, halbuki 2-3 dəqiqə olub gecikməsi, məktəbin koridorunu sildirib və qeyd edib ki, gələn dəfə gecikmə olsa ayaq yolunu yuduzduracaq. Zəng elədim, özündən soruşdum bu hadisə necə baş verdiyini, nə ixtiyarla bunu etdiyini. Qeyd etdi ki, bu məktəbin direktorunun qoyduğu qaydadır, məktəbə gecikən şagirdi cəza olaraq koridor sildirir və daha sonra ayaq yolu yuduzdururlar. Mənim qardaşım sizin məktəbdə oxuyur. Bəli. Siz gediyib yenə siz uşağa pol sildirmisiniz, düzdürmü? Kimdir danışan? Pol sildirdiyiniz uşağın bacısıyam mən. Adını deyin uşağın. Aha. Aha. Niyə uşağı pol sildirmisiniz? Yox, Nərmin deyil. Hə, buyurun. Uşağı niyə pol sildirmisiniz? Gələrsiniz məktəbə, məktəbə aydınlaşdırmaq niyə sildirir? Hansı dövrdür ki, məktəbdə uşağı pol sildirirsiniz? Özü video çəkirsiniz ki, kül sənin başına, kül elə uşağı pol sildirirsən sən. Haramız sən. Ki uşağa pol sildirirsən. Hansı ixtiyarla? Kim verib? O məktəbin direktoru bilir bunu ki, siz uşaqlara pol sildirdiyinizə. O məktəbin direktorunun daxili qaydasıdır. Aha, pol sildirmək eləmir uşağa. Uşağa pol sildirmək. Mən indi sizi sabah mən məktəbə çağıracağam. Aha, sən Allah. Heç uşağı siz video çəkirsiniz ki, siz sənin başına, nə bilim nə, uşağı niyə video çəkirsiniz? Uşağı niyə video çəkirsiniz? Sabah gələcək. Uşağı sən kim ixtiyar verir ki, uşağa pol sildirsən, bir video çəkirsən? Sən kimsən? Mən indi sənə kimliyimi göstərəcəm, baba gələcəsə məktəbə. Yox, elə mən gələcəm məktəbə. Hələ boğazmış kimi hadisənin videosunu çəkib. Daha sonra da bildirib ki, bu hal təkrarlanarsa növbəti dəfə ayaq yolunu sildirəcək. Nəzərə alarsınız ki, şagirdin adını qeyd etməyimiz doğru olmaz. Ancaq təbii ki, hadisəni araşdıracaq olan səlahiyyətli orqan nümayəndələrinə daha detallı məlumat verə bilərik. Müsahibədən də əvvəl şagirdin bacısı Cəmilə Quliyeva adlı müəllimə ilə əlaqə saxlayıb hadisənin təfərrüatı barədə məlumat alıb. Cəmilə Quliyeva isə nəinki bunu etdiyini inkar edib. Hətta bu cəzanın məktəbin daxili prosedur qaydası olduğunu və direktor tərəfindən təyin edildiyini bildirib. Patrulaz olaraq inanırıq ki, səlahiyyətli şəxslər bu hadisə barəsində tezliklə araşdırma aparıb hadisəyə hüquqi qiymət verilməsini təmin edəcəklər. Axı məktəb şəxsiyyətlər alçaldan yox, cəmiyyətə şəxsiyyətlər yetişdirən təhsil ocağı olmalıdır. Gülnar Ələmdar qızı, Patrul AS.